Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin 8-ci kilometr yarım stansiyası 52 il əvvəl tikilmişdi və istismar müddətini çoxdan başa vurmuşdu. Nəticədə burada tez-tez qısa qapanmalar olurdu və bununla enerji sistemi qəza təhlükəsilə üzləşirdi. Artıq bu problemlərin hamısı geridə qaldı. Prezident İlham Əliyevin tapşırığı ilə ölkəmizdə enerji sistemi infrastrukturunun yenilənməsi istiqamətində görülən işlər çərçivəsində bu yarım stansiyada əsaslı şəkildə yenidən qurulub. Burada görülən yenidən qurma işləri zamanı yarımstansiyanın açıq və qapalı paylayıcı qurğuları, transformatorları, inzibati idarəetmə binası və digər zəruri infrastrukturu müasir səviyyədə yenilənib. Yenidən qurma işləri zamanı burada idarəetmə binası inşa olunur. Bina ən müasir elektrik qurğuları ilə təchiz edilibdir. Burada eyni zamanda mikroskada sistemi yaradılıbdır. Bu sistem isə əhalini fasiləsiz elektrik enerjisi ilə təmin etməkdə mühüm rol oynayır. Onu da deyək ki, yarımstansiyanın yenidən qurulmasını zəruri edən səbəblərdən biri də Nizami rayonunda 35 kilovoltluq şəbəkənin genişlənməsi və gərginlik sinifinin dəyişdirilməsi idi. Görülən işlər nəticəsində yarımstansiyanın gücü 55 megavolt amperədək artırılıb. Yenidən qurulan yarımstansiya Xətai və Nizami rayonlarında 100 minlərlə əhalinin sənaye, məişət kommunal, təhsil, tibb və iaşı müəssisələrinin elektrik enerjisinin fasiləsiz təmin olunmasında mühüm rol oynayacaq. Son 2 ildə sistem əhəmiyyətli 20-dən artıq yarımstansiyada tikinti, yenidən qurma, təmir və bərpa işləri aparılır.